Hisar rayonunda əməliyyat keçirildi. 254 ədəd çətənə bitkisi aşkar edilərək yandırıldı. Daxili işlər orqanlarının əməkdaşları tərəfindən yabanı halda bitən narkotik tərkibli bitkilərin aşkar edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Bu dəfə Qusar rayon polis şöbəsinin Samur polis bölməsinin əməkdaşları yabanı halda bitən çətənə kol aşkar ediblər. Hündürlüyü 130 sm-ə qədər olan 254 ədəd narkotik tərkibli bitkilər rayonun Küfoba kənd ərazisində yetişdirilib. Aşkar olunan həmin bitkilər kökündən çıxarılıb və yandırılaraq məhv edilib. Hazırda faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.